bəziləri bizim içində insanlıq ölüb. Necə qəddarlaşmışsınız az siz? Necə cındır olmuşsunuz az siz? Azərbaycanda yaşaya-yaşaya bu nə danışıqlardır az danışırsınız siz? Küçüyün balaları küçük. Bu nə də? Bu nə insanlığınız asan ölüb az sizin belə? Biri-birinin halına pis olan kimi prim kasırsan. Mənə ölənin nəyindən prim kasacam az? Məhşur ölüb, iş adamı ölüb. Diz belə pit çıxmasın, şey, başçısı ölüb haransa. Kimdən nə prim kasacam? Cındırın balaları, biri bizim yanında bir söz danışmaq olmuyor, prim kasır. Əzizlər bizim başına gəlsin, cındırlar. Dərd danışmaq da olmur, bu qancığın balalarına bəzilər nəyi? Danışmaq olmur, prim kasırsan. İnsan dərd danışır, içi soyusun deyə söhbət edir bunlarla. Kimdənsə prim kasırsan. Prim kasır. Nəyədən prim kasacam mən? Ölün nəyindən prim kasacam? Az məni tanıyan yoxdur. Kimdənsə prim kasır? İnsan kimi bayaq videolar çıxıb qabağıma. Yorumları belə oxuyanda mənə bahimə basırdı. Pantera çox sağ ol. Orada bərdiş bir 30 nəfər yazıb ki, keçdi indi bunlardan prim kasır, yalancın var yoxuna nələ, göbu bunlarla qonşu olub, Nurjenli səni öldürmədi, sənin qonşun olsaydı səni çoxdan öldürərdi, Şütördü də yazıb kaş səni girib elə uşaq qarşıq öldürərdi. Nə yaşayırsınız ha sizdə, o qədər bədbəxsizsiz. Mənim uşağımı ölümə arzulayan Allah uşağını alsın əlindən, özdə elə bir faciəvi şəkildə. Heç sizə demirəm, Allah onu betərin başınıza gətirsin. O yazanlar var ha yorumda, kaş səni öldürərdi. Sən ərbəlindən almışam, cındırın balası. Ya sən gəlib evində oturub çörək yiyirəm. Əzizin ölsün, balan ölsün. Gözünün qabağında o vəziyyətdə qalsın. Yaxşı, mənə o qarğış eləyən. Sən evin içindəki o gündə ölsün. Kim mənə o yorumlarda artıq yazır ha? Bu ilin sonuna kimi əzizimiz ondan da beş betər günə düşsün. Yaxşı, elə də olacaq. Mənim qarğışıma kim keçir elə də olur. Allah əzizlər bizi alsın əlimdən. Bilmirəm profilin arxasında kimsən onu yazan. Zato sidqürəkdən o yazanlara mən qarğış edirəm. Allaha çatır.